Paytaxtın Xəzər ayın ərazisində qanunsuz tikilən bir neçə qeyri-yaşayış obyekti sökülüb. Məlumat verilib ki, söküntü işləri Xəzər ayın icra hakimiyyətinin Fövqəladə Hallar Nazirliyinin müraciəti ilə həyata keçirilib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti və Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin birgə yoxlamaları nəticəsində Xəzər rayonu Buzovna qəsəbəsində Elşad Məlikovun inşa etdiyi obyektin qanunsuz olduğu müəyyən edilib. İcazəsiz tikilən obyekt söküldü. Elşad Bünyadov küçəsində Məlikov Elşad tərəfindən qanunsuz tikinti işləri aparmışdı. Ona dəfələrlə xəbərdar edilməyə baxmayaraq bu tikinti işlərini davam etdirmişdi. Tərəfimizdən çıxılmış qərar əsasında böyük söküntü işlərlə həyata keçirilmişdir. Buzovna qəsəbəsində yaşayış evinin yanında layihədən kənar hasar inşa edildiyi də müəyyən olunub. Məlum olub ki, hasarı bayram günlərində fürsətdən istifadə edərək tikiblər. Hasar dərhal söküldü. Binə qəsəbəsində isə yaşayış evi adı ilə obyekt tikiblər. Bu tikili həmsinin icazəsiz inşa edilən daha bir obyekti də sökdülər. Fövqəladə Hallar Nazirliyindən məlumat verilib ki, qanunsuz tikillərin müəyyənləşdirilməsi istiqamətində işlər davam etdiriləcək. Əkbər Əlizadə, Rüstəm Abdullayev, Əhməd Məmmədov, ATV Xəbər.